Yəqin artıq heç kimə sirr deyil ki, onlayn alışveriş həyat tərzinə çevrilib. Bir çoxumuz yolda yeriyərkən belə nə isə sifariş verir. Adi supermarket və mallardan fərqli olaraq, onlayn mağazalar həftənin 7 günü gecə-gündüz işləyir. Bu da təbii ki, bizim işlərimizi çox asanlaşdırır. Hazırda elektron ticarət böyük iqtisadi dünyanın vacib bir hissəsidir. Logistika, satış, marketing, IT dəstək və s. sahələrdə yeni iş yerləri yaradılır. Bu sahənin inkişafı həm ticarətin, həm də əhalinin həyat keyfiyyətinə müsbət təsir göstərir. Gəlin fərz edək ki, konfor zonamızı tərk etmədən bir platform üzərindən ən sevdiyimiz restorandan, istədiyimiz supermarketdən, məşhur hədiyyə və gül dükanından, bizə ən yaxın aplikdən, brand geyim mağazaları və s. kimi yerlərdən onlayn alış-veriş edə bilirik. Əla olardı. Elə deyil? Elə isə qarşılayın. E-commerce mobil tətbiqi iBox. Gəlin iBox ilə daha yaxından tanış olaq. Ola bilər ki, siz çox alış-veriş sevən birisiniz və hər dəfə mallarda olarkən qarderobunuzu təzələyir, sevdiyiniz şirniyyat ilə çay içirsiniz, sonda isə market bazarlığınızı edirsiniz. Sizin üçün xoş xəbərimiz var. Bunların hamısını olduğunuz yeri tərk etmədən də edə biləcəksiniz. iBox tam sizin axtardığınızdır. Nəqliyyat sıxlığı, xəstələnmə qorxusu, uzun market növbələri, əlinizdə paltar gözləyənə qədər geyim dəbdən düşür. Bütün bunların üzərindən yağlı bir xətt çəkin. Çünki iBox gəlir. Mobil tətbiq üzərindən rahat sifariş, kateqoriyalar üzrə geniş seçim və qapıya qədər çatdırılma. Kateqoriya demişkən, sizlərin rahatlığı üçün hər bir məhsul sərgəli şəkildə kateqoriyalar üzrə rəflərə düzülüb. Bu cür assortiment Azərbaycanda yalnız bir onlayn çatdırma platformasında mövcuddur. Tapın görüm hansında. Yeri gəlmişkən, iBox'un ekspres çatdırılma xidməti də mövcuddur ki, sizin ən çətin anlarınızda köməyinizə çatacaq. Rahatlığınız və eyni zamanda ödəmələrinizə nəzarət edə bilməyiniz üçün alış-veriş yalnız kart üzərindən edilir və bütün məlumatlar şəxsi kabinetinizdəki arxivdə saxlanılır. Qısacası, əgər siz alış-verişə doğru getmirsinizsə, alış-veriş sizə doğru gələcək. iBox isə onlayn alış-verişdə yeni üfüqlər kəşf etməyə gəlir.